Sabah 10 yanvar saat 11:00-da Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 9-cu sesiyası çağırılacaq. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun istifasından sonra baş verən hadisələr sesiya ilə bağlı bir sıra suallar yaradır. Maraqlıdır, sesiyada nələr olacaq? Vasif Talıbovun oğlunun deputat səlahiyyətinə xitam verilə bilərmi? Mövzu ilə bağlı Global Info AZ-a danışan Böyük Quruluş Partiyasının sədri deputat Fazil Mustafa deyib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 9-cu sesiyasında Vasif Talıbovun oğlunun deputat səlahiyyətinə xitam verilməsi mümkündür. Talıbovun istifasından sonra baş verən proseslər də bunu deməyə əsas verir. Sözün düzü, sesiyanın gündəliyi ilə bağlı dəqiq informasiyam yoxdur. Lakin Naxçıvanda mütləq şəkildə dəyişikliklər olacaq. Ümumiyyətlə, Talıbovun istifasının ardınca övladının deputat kimi saxlanması siyasi məntiqə sığmır. Hətta özlərinin müraciəti əsasında da nəsə ola bilər. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sesiyası nadir hallarda çağırılır. Hətta ildə 1-2 dəfə ancaq olur. Hər halda Naxçıvanda yeni bir dövr başlayır və burada prezidentin səlahiyyətli nümayəndəsi kimi yeni bir institut yaradılıb. Politoloq Qabil Hüseynlinin sözlərinə görə isə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 9-cu sesiyası çağırılırsa, deməli ciddi dəyişiklik olacaq. Hesab edirəm, öncədən nəsə demək doğru deyil. Lakin onu demək olar ki, Talıbovun ardınca oğlunun da postunu itirməsi mümkündür. Naxçıvan ölkənin strateji bir nöqtəsidir və burada mərkəzi hakimiyyətin pərçimlənməsi hər şeydən vacibdir. Hər halda Talıbovlar dövrü qürub edir. Sessiyada bunun göstəricisidir.